Deməli, Hacı Balayın yerinə Nərminə sərəncam verirdi, belə deyək. Hacı Balay Heydər Əliyevin bir xəstə oğlu deyirdim mən ona. O üç xəbəri yox idi. Bakı şəhərində nə baş verirdi? Nə binalar qiymətli üçün sərəncamı o verirdi. Bütün sərəncamları o verirdi. Sərəncamların da arxasında, Nərminənin də arxasında mən de, demişəm sizin efirdə Altay Həsənovdur. Mehriban xanımın xalası oğlu. Altay Həsənov dəqiqədə deyəsən prezident aparatının deyəsən rəhbəridir deyəsən. Ya, prezident birinci vitse prezidentin bütün işlərini o həyata keçirir. Həm qanuni, yəni birinci vitse prezidentin aparatının o katibidir. Həm də ki, bizneslərini o idarə edir. Siz belə demişdiniz. Bəli, bəli, bəli. Reallıqla elədir. İndi bütün iş adamlarım yaxşı bilir. Bu kimdir Altay Həsənov, Nərminə kimdir? Bütün iş adamları onu yaxşı bilir. Deməli, bu gəlirdilər Nərminənin otağına, elə biri mən iş adamı. Gəlirdim ki, Nərminə, bax, filan yerdə bina tikmək istəyirəm. Nərminə nə baxırdı sağına, soluna, qiymət qordu. Və düşünmürdü ki, bu şəhərin mərkəzidir, burada olar, olmaz, bu metron böyrüdür, bu nəmmə, filan yerdir. Yəni, sabahda olmayan bu işlərdə, inşaat sektorunda bir insan oturub, elə bil ki, Bakı şəhərinin gələcəyini, belə deyək, o həll edirdi. Həmin vaxtı, hər bir podyezdə sən 100 minlə 1 milyona qədər hər bir podyezdə pul alırdı Nərminə. Bizə biraz hörmət edirdi, biraz Zakir Qaralova görə edəm. Altayla indi mən özüm arada bir görüşürdüm. Və indi arada bizə hörmət olunurdu. Yəni, başqaları ki, mən ona pul ödəməmişəm, indi adamın Allahı var. Ancaq fakt nədən danışıram ki, ondan sonra, qardaş, götürürdüm sərəncamı, heç bir şəhər icra hakimiyyəti gərək onu, sənə bütün proyektini ekspertiza eləyib, bıraxsın ki, sən inşaat eləməyə icazən var. Heç bir inşaat icazələri olmadan, ancaq bir də sərəncamla insanlar başlayırdı binaları tikməyə. Biri də mən, onların içərisində. Mən demirəm ki, mən... Binalarınızı Akkord şirkəti də tikdiyiniz binalar da yəni zəlzələyə davamlılığı ölçülmədən edilirdi, yoxsa necə? Yox, yox, Tural bəyim. Mən onu, indi onu gəlirəm də. Biz, mən neyin girdim? Mən Almanları gətirmişdim, Almanları laboratoriya açmışdım və yaxşı maaşlar ödüyürdüm ki, Alman, otur, mən neyin girəm? Türklər tikir, bizimkilər tikir. Bunların keyfiyyətinin kontrolünü elə. Bütün betondan tutmuş, asfaltdan tutmuş, bütün keyfiyyəti Almanların kontrolündən keçirdi. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.